Orucun məsələlərindən də biri fitrə zəkatıdır. Əvvələn fitrə zəkatının niyyəti barəsində danışaq. Fitrə zəkatı insan gərək qürbət qəsdi ilə, yəni Allahın əmrinin yerinə yetirməli qəsdi ilə fitrə zəkatını verə və o niyyətində də müəyyən eləyək ki, bu məsələ mənim fitrə zəkatımdır, verirəm. Bunu da nədir? Müəyyən eləsin. Fitrənin vacib olmaq şərtləri ibarətdir bunlardan. Bir adam Ramazanın axırıncı günü, yəni Eyd-i Fitrdən qabaqçı gün, bizim dildə də şey bayram axşamı, quruv vaxtında balıq olsa, yəni həddi buluğa çatsa, aqil olsa, ağıllı olsa və huşu da yerində olsa, məsələn komada falan da olmasa, ona fitrə zəkatı vermək vacibdir. Və fitrə zəkatı gəlir evdə o adamın boynundakı evin sahibidir. Məsələn, evin çörək verənidir, ondan sonra evin əhlinin və yaxud hətta bu evdə yaşamayan, başqa bir yerdə yaşayan insanların da dolanışığı bunun boynundadır. O da gələn eləsin, yəni onların hamısının fitrəsi bunun boynuna gəlir. Fitrə zəkatını insan gərək ay əvvəlcədən verə bilməz, müəyyən edə bilməz. Ay çıxsın və görüşsün, bayramın olmağı sabit olsun. Qurubdan sonra insan ta sabah namazın qılana qədər, bayram namazın qılana qədər fitrəsini ayırsın ya zöhr namazına qədər hökuman fitrəsini ayırmalıdır. İndi birdən-biri qəflət eləsə, yadından çıxarsa, sonra da ayıra bilər. Əvvəlcədən də ayırmaq olmaz, ondan sonra gərək zöhrə qədər də ayrılsın. Fitrənin miqdarı insanın ən çox istifadə elədiyi şeylərdən adam başına 3 kilonun özü ya onun qiymətini verməlidir. Məsələn, arpanın, buğdanın, kişmişin, xurmanın, düyünün və bunun kimi şeylərin hərəsindən kimindir, nədən istəsə, 3 kilo, yəni adam başına 3 kilo onun özün verir, ya da ki, onu qiymətin pulun hesablayır, verir müstəhəqqə. Fitrə üçün ayrılan pulun eyni gərək çatsın müstəhəqqə, onu dəyişsin, o boynundan götürülmür və əsas bugünkü gündə mövzu olan məsələlərdən biri karta vurulan pullardır, hesaba köçürülən pullardır. Onlar da əgər fəqirin özünün pul hesabı olsa, pul kartı olsa, onu pul kartına, hesabına pul vurmaq olar. Və yaxud bir dənə müəssisə olsa, xeyriyyə cəmiyyəti olsa, işləri ancaq fəqirlərə yetişmiş olsa, fitrə zəkatın onlarında kartına ya hesabına köçürtmək olar. Amma başqasının kartına pul köçürdəsən, o çıxar da apara fəqirə verə, o işqallıdır, onu icazə vermirlər. Bu cürə ona icazə verirlər ki, məsələn, mən əvvəlcədən pulu vururam sənin kartova, sən o pulu oradan çıxardırsan, çıxardandan sonra mən səni vəkil edirəm, sən xəbər edirsən mənə ki, pulu çıxartdım kartdan, sən mənə deyəndən sonra mən də səni vəkil edirəm ki, o pulu mənim tərəfimdən apar, ver fəqirə. Ancaq bu yolla icazə verirlər hələ ki. Yəni, bildiyimiz bu yolda. İnşallah yeni mövzuda, bu mövzuda yeni fətva olsa, onu da möminlərin nəzərinə çatdırarıq. İnşallah fitrə barəsində zehnimdə olan bu qədər idi ki, yenə də inşallah möminlər lazım olan şeyləri zəngiləyib, ya belə üzbəz görüb, ya yazıb səhifələrdən inşallah soruşa bilərlər. Allah təala bizi həm orucumuzu qəbul olunmuş oruclardan qərar versin, həm də verdiyimiz fitrələri, sədəqələri və xumsları, zəkatları, nəfəqələri, ehsanları qəbul eləsin.